Yarıyev ve Tərğanə Vələddin kızı. Hardan gelmişsiniz? Qaradağ rayonu Lökbatan qəsəbəsindən. Ne məsələdir sizin məsələdir? Məsələ odur ki, mənim qanunsuz olaraq Buyurun, buyurun. Bir dəqiqə mikrofonu bura bilir. Ben Cəllabad rayonu, Cəllabad ve Müştəbə kəndinə gəlmişəm. Özünüzü təqdim edin. Cəllabad ve Müştəbə kəndinə gəlmişəm. Mənim nəvəm. Adı nədir? Yaryev Murad Azadoğlu. 2004-cü təvəllüd, onun yaşı çatımı az qalırdı əsgər yetmək vaxtı ilə. Biz də dedik ki, əsgər getsin, xalqımızı, vətənimizi qorusun. Mən özüm Yaryev Vələddin İzatoğlu, 1958 təvəllüdəm. Dövlətin sadiq adamım. Partiyanın nümayəndəsi. Bunu heç bir əsasa tutub atıblar içəri. Ne için? Heç bir nə telefonla hər adam zəngləşir, paylaşırlar. Bu adam 2000 ana sütəvi ana isə bunun heç bir əsası olmaz. Heç nə başa düşülmür sizin deyir. Bunun heç siz aydın deyin. Nə üçün həbs olunub? Xanım, mən xəstəxanada yatırdım, başımdan xəstəyəm mən. Noyabrın 18 uşaq gətirdi məni evə qoydu, getdi zibil atmağa. Zibil atmağa getdi, uşaq o gedən bu gedən. Bir axşam oldu dedi dostu qırdı olar gələ. Səhər oldu helə. Telefonuna zəng elədi, telefona səs attım, səs göyərir, bizə cavab verən yoxdur. Biz 4 gün ələk-bələk eləmişik, bizə heç polis idarələri də bizə demirlər. Uşağı oğurlayıblar, sizə məlumat verirlər. Uşağımızı oğurlayıblar, özüm də xəstə ola-ola. Mən uşağımdan xəbər gözləyirəm, xəbər tapa bilməm. Nə dedilər, nə vaxt dedilər? Bizə haçandan haçana bilmişik ki, bantizm aparıb bu uşağı. Neçə gündən sonra bilmişik? 4-5 gündən sonra. Deməli, siz 102-yə müraciət edirdiniz? Bəli, 102-yə biz müraciət edirdik. Amma sizə cavab vermədilər. Bunlar nə dilərsə, bunlar qruppadılar elə. Mən ana xəstə anıyam mən. Lökbatan qəsəbəsində kirayədə qalırıq. Zülüm əziyyətlə, dərmanla qala-qala. Bu körpəni nədir? Bax, sübut yox, əsas yox. Mən prezidentimizə səslənirəm. Hansı maddələr qaldırılıb? Prezidentimizə səslənirəm. Yalvarıram sizə. Mənim övladımı buraxın orada. Mənim uşağımı günahım. Uşağımı heç nə üstə. Bir dənə uşaq iki kəlmə video səhifəsində iki kəlmə söz deyib. Bu uşaq. Bu uşaq namaz qılan uşaq. Bu uşaq nə bilir narkotik nədir? Narkotik qoyublar uşağımın boynuna. Uşaq nə narkotikin üzünü tanımır. Heç bu içkiləri görməyib, bir siqaret çəkməyib. Bu Allah götürməz bunu. Fəryadımı eşidin. Yayın fəryadımı yayıram sizə. Canıma qəsd edirəm. Soyadın deyin də oğlum. Yaryev Murad Azadoğlu. Xahiş edirəm. Prezidentdən xahiş edirəm mənə. 18-də noyabr 18-də baxın. Xəstəxanada yatırdım. Yoxlanış da oluna bilər. 22-ci ilə. Sizdən xahiş edirəm. Artıq dərəcədə ana kimi özümə qəsd eləməyi fikirləşdim. Mən bilmirəm nə qayırım. Mənim uşağımın sübutu heç bir şey yox. Bu uşağımın günahı olsa mənim duxum nədir? Hansı səbəb? Bölmələr hər yerə də mən müraciət eləmişəm. Heç kim mənə cavab vermir. Xahiş edirəm, bir övladım var. 18 yaşında uşaq nə bilir narkotik nədir? Bu nə bilir narkotik nədir? Bunu Allah götürməz. Mən dayıcanımı fəryadımı evdə məliyib deyirəm. Allah götürməz. Mən kirayədə qalım. Allah şahiddir. Oradan biçqam. Hərəyə yalvarırım. Kürdəxanaya aparıb türməyə. Pasılqa. Aynı oyna. Bunu Allah götürməz. Xahiş edirəm Mehriban xanımımız. Siz də anasız. Məni başa düşün. Mənim evladımı mənə qaytarın. Ondan başqa mənim yaşayışım odur. Mənim dünyada gördüyüm gözüm dövladım. Xahiş edirəm. Mən özümü intihar eləməyə gəlmişəm. Gözə bilmirəm bu haqsızlığa. Vəkili var xanım, vəkilin təmini. Vəkilimiz var, vəkilimiz də deyir, sübut yoxdur. Müstəntiq deyir, satanı deyir, çəkəni deyir, qan analizi də yox. Gün kimi Allahın kəlamları birində uşaq. 2022-18 var. Noyabrın 18-indən məni xəstəxanadan gətirdi. Allah səni kömək. Bəli, heç zat da yox. Bəli, heç nə də yox. Bir Allah bizim yaşayışımıza səbəb. Görün. Ulu önlərimiz Heydər Əlvallı rəhmətli dedi, Gəncər mənim gələcəyimizdə. Bu torpaqları Gəncərimiz aldı. Allah Gəncərimizi canı sağ eləsin, şəhidlərimizin qarşısında baş əyirəm. Bu gənclər də bu kəndimizdə həyatımızı gəncər aparır. Görə adaləsiz olmaz bala. Adı kimi, mənə kömək eləyin. Mənim övladım 7 aydı, 8 aydı, heç olmaya bir qucaqlamağa qoymurlar. Mən ondan nəfəs alıram. Mənim yaşamaq səbəbim var. Yəriyevə Tərhanə Vələddin. Yəriyevə Tərhanə Vələddin qızı. Müraciət edin. Cənabı Rani, yeni Azərbaycan Partiyası nümayəndəsi. Görüş verirlər sizə oğlunuzu. Xahiş edin, uşaqlarımın hələ
də qabırğası ağrıyırdı. Uşaqlarımı döyərək, əzərək, uşağıma işgəncə verərək, uşağımı boynuna qoyublar. İşgəncəni harda verir? Baş mütəşəkkil cinayətkar idarəsində. 4 gün biz bu uşağı, mənə hələ heç kim inanmır ki, mən yaşayıram. Mənə Allah yaşadır. Mənim uşağıma işgəncə verə-verə, işgəncə ver, xahiş edirəm, ey Allah, götürmə bu zülümü. Bax, bu fəryaddır, bax, fəryadım eşidir. Eşidir, ay bey prezident. Bu sənin xəbərin yoxdur bu qanunda. Qanunsuzluqdır. Xahiş edirəm, nevraz olmuşam, başım psixolojikası, baş tüş-tüşünüm yoxdur. Xahiş edirəm, mən day havalanmışam, gözə bilmirəm. Oğurluq eləmək, bu evladımın yoxsuzluğuna gözə bilmirəm, yoxdur. 8 aya keçib, yoxdur. Bu uşağımın zubudu yox. Əsası yox. Başımla cavab deyəm. Ana uşağıdır bu, ana uşağı. Sizə görüş verir. Bu nə bilir narkotik? Bizə görüş də verir. Şüşədən ancaq. 8 aya görüşürmə. Heç şüşədən. Bu uşaq nə cinayəti? 10 manat saxlanılır. Uşaq fəhlə işləyirdi. Cəmaata yazığı gəlirdi. Bakı istintak təcrübəsi. Bəli, bəli, bəli. Telefon danışığı verirlər sizə. Həftədə 2 dəfə telefon verirlər. Bəli. Mən özüm xəstiyəm. Mən özüm dərmanla qalıram. Bu ədalətsizsiniz. Ədalətsizsiniz. Allah yaşayışınız Allah sənə. Mən tək özüm adımla deyirəm. Bütün xalq adından deyirəm. Bütün gənclər adından deyirəm. Azərbaycanımızın gəlin bayrağımız yuxarı qaldırın. Heydər xalq, xalq heydər şuarı bizim. Dünyanın qiyasında yuxarı bizim. Haqsızlığı götürməsin. Ürəyimdən keçən ancaq yeni Azərbaycan. Fərqəsədən. Fərqəsədən. Belə olmaz. Belə olmaz. Bu belə zülüm olmaz. Bu zülümdür. Vallah gəlin bizim yaşayışımıza bakın. Bir yoldaşım bir mən. İşgəncə elə bir işgəncə çəkirik biz. Biz əzab içindir. Xahiş edirəm. Başınıza qalın. Mənə kömək edin geriyəsiz. Sizdən artıq dərəcədə xahiş edirəm.